Güneş'in sponsoru Ruski Vkus. Resmi partner Hel Enerji İçkileri. Partner Pop Şireleri. Üstünüzdə kəsici alət, dəmir əşya, nəsə var? Yox, bir də budur, mampası. Çıxanda götürərsiniz. Bəli, buyurun. Bu, mənim dərdim var. İstəyirəm bu verilişdə bir də kanala çıxım, dərdimi danışım. Kimin verilişində? Kimin verilişidir? Bir dəqiqə deyəlim, bu... Bir də qız var, bu arıqlayıb çöpə dönüb. Bu, atla çıxmışdı, kesin də verilişi, at, loş at. Belə maraqlı da bir də adı var, bu təravətləndirici, nəsə belə. Təravətli nəsə... Nanə xanım? Bu, hə, nanə, nanə, hə, nanə, hə. Nanə, istəyirəm qonaq olam, dərdim böyüdür, dərdimi danışam. Buyurun, barmağınızı qoyun, keçin. Hə? Buyurun, barmağınızı qoyun, keçin. Mı? Biz, hə, qurban olaram, mən... Bu, barmaqla qoymursun içəri keçməyə, hə? Hə? Mən fağır adamam, valla, heç yerdə mən barmaq eləyən zat deyiləm, belə sakitə qeyib gələcəm. Bu, barmaq şəxsiyyət vəsiyyəsi zat deyil ki, qoyun burada gedim, gələndə götürüm. Can deyil bu. Buyurun, qonaq, buyurun, keçin. Çox sağ olun, teşəkkür edirəm, çox sağ olun. Buyur, buyur, buyur. Salam eləkim, salam eləkim xanım, nə tərsiz? Bir oğlandan soruşduğum, o qızın adı gəlməyəm yadımdan çıxdı. Necə deyimsə, bu, almağın üstünə səpilləri... Nanə. Ay, sağ olun, nanə. Mənə nanə lazımdır, o haradan tapa bilərəm? Eşdirəm. Buyur, süz. Hə, nə yaxşı, nə yaxşı. Heç nə, mən biraz dərdim var, istəyirəm dərdimi sizə danışım. Verilişmə gələ bilərsiniz, siz istəyərsiniz orada danışarıq. Hə, onda bir dəqiqə gəlirəm, təşəkkür edirəm sizə. Çox sağ olun, çox sağ olun. Yaxşı, çox sağ olun, Nanə xanım. Buyur, buyur, Şəmi, keçdiniz mənim əlimə? Şəmi. Alo, Şəmi nə tərdir? Uzman qılman hozadır. Gəlmişəm kanala səhər rüsvay cahan edəcəm burada. Hansı kanalın? Allah şeydə bu kanal, bu mətanət zad veriliş aparır. Bu İlqar Mikayloğlu zad aparan kanal. Bəli, bəli, həmin kanalın qabağındayım, bəli. Bu dəqiqə Nanə xanımı görmüşəm, ona səndən danışacağım. Yavr eləyəcəm. Nə? Gəlim Hacıkəndə pulumu versiniz. Allah vermirsiniz də, vermirsiniz, mən yetimsəm pulum vermirsiniz. Nöhün. Yaxşı, gəlləm onda. Gəlləm, bax, gəlləm, pulumu verməsiniz, tezdən qayıdacam, bax, dərdimi deyəcəm, şahatımlığımdadır. Yaxşı, gəlləm, gəlləm. Buyur, bir qorxularından. Yaxşı, da gedir, sonra gələrəm. Biri bir deyil. Diyanlarda, diyanlarda saxla, diyanlarda saxla. Sağ ol, ayın sən. Sağ ol, sağ salamat. Sağ salamat. Sağ ol, sağ ol. Buyur, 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 buyur. Buyur, buyur. Buyur. Sən qurban olaram, Hacıkənd. Təbiyyətimin qoyunu. Buyur, buyur. Bir, qolum qanadım Hacıkəndim, arzum diləyim Hacıkəndim, ey məmana diyarım Hacıkəndim, ay Hacıkəndim. Buyur, buyur, buyur. Kül sən başıma ay qılman. Sən nöhün indiyə qədər nanəm verilişinə çıxıb şikayət eləmirdin ki, sən pulu bunlar qorxub versinlər. Bax, nəmə cavab, pulumu alan kimi, bu təzə bir də içkilər çıxıb, bu hel, hel, energetik. Ondan 2-3 də alacam, çəkəcəm başıma, olacam xoşbəxt adam. Sonra canım səhətsin, özümə bir səni nə almaq istəyirəm? Bu, bahalı bir dənə alt paltarı. Bu, dəniz kupalindəki yandırır də əməyə, öldürür məyə, yaydır. Sonra canım səhətsin, alacam bu, Pakistanlılar həyətə gəlirlər, duxu verirlər. Bir də bahalı duxu, fıst, fıst, fıst. Buyur, gəldilər, maşenliklər gəldilər. Buyur, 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 buyur. Nə tərsiz, nə tərsiz, nə tərsiz, nə tərsiz. Xoşbəxt əmək. Ay, git! Buyur, nə tərsiz, nə tərsiz. Qulaşıma gələ. Şirin. Yaxa, yaxaşlamıram. Nə tərsiz, nə tərsiz, səyə qurban olaram. Yələ bax. Nöhün qəlmədi, nə bax. Şəmi hanı, bə, nöhün gəlmədi. Qorxur mənlə, pulu səndən göndərib, mənə pulumu verin. Ə, Şəmi sənin məyindən qorxacaq. Ə, Şəmi Sputnikdə sənin üçün bir dənə stol açıq, bir dənə stol açıq. Buyur. Deyər, gəlsin stolun başında halallaşaq. Buyur, mavam, Şəmi var, Şəmi var. Hər an Şəmi üçün ki, mən onun əyağına gedim. Qılman hoca onun əyağına geçsin. Şəmi gəlməlidir mənim əyağıma, mən pulumu verməlidir. Qudurasan, qurbağa. Başın xarabdır sənin, Şəmi gəlməlidir.
Sən özün bilirsən ki, Buyurma. Mən sənin babanla çox yaxın dost olmuşam. Bəli, o Həmişə baban günün evinə gəlib gedən adam olmuşam. Bəli. İndi istəməsin, sənin dənən də mənim xətrimi çox istəyirdi. Baban harasa gedən kimi mənə yığırdı, axsaqqal, haradasan, darıxıram, dur gəl bizə. Buyur. İndi gəlib burada mənimlə belə söhbətlər edirsən. Axsaqqal, nə var? Mən nənəmi mənim başıma vurmayım. Onsuz da biz nənə nəsildən silmişik də, nə olub ki? Ala, qılma. Sənə üçün ayıbdır ala, atam, sən nə danışsan ha? Bizim aləmimizdə belə şey yoxdur. Bizim aləmdə süfrə açıldısa çörək kəsilməlidir. Əgər çörək kəsilmirsə, hansısa biri qulaq kəsilməlidir. Başa düşdün başqa variant yoxdur. Ala, niyə var? Niyə qulağından zəndən qorxuzma? Ay, çək! Baba, gedirəm. Bir də, gedirəm. Amma nəyə qabağcadan 1000 dollar beh verin, gedin. Ha, nə beh? Gəl, gəl. Saqqal deyəm da, mən verəcəm bunun 1000 dollarını. Çək, çək. Çək, otur, davay, maşına götür. Davay, gəl. Amın adaması yer çapaha, hıqır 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 Sən otur maşına. Bih, bih. Gəl. Diri, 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 diri. Yox, otur. Burada duracağım. Nəyim pılım. Kəməlim. Nəyim çörək ağacım, nəyim ürəyim. Bih, bih. Götürün də, bunun dalını da verin. Nətərdir, kəm, nətərdir. Əlim, əlim. Nətərdir. Aya. Belə dur, belə dur. Qılma. Bir de diyorum. Aya. Bih. Sənin başın qaçıb bəy, ha? Başın qaçıb bəy sən, çıxıb efirdə məni biabr eləyirsən, ha? Buyur. Sənin başın qaçıb deyən, çıxıb orada Şəmin müəllimi efirdə biabr eləyirsən, ağzına gələni danışırsan, ay mənə 500 min borcları var, nə bilim, Şöşü belə getdi, Şəmi belə getdi, sən haranın küçüksən, çıxıb efirdə Şəminin adını çəkirsən, nə bilim, Şöşünün adını çəkirsən, ha? Şəmi. Hə. Elə belə oğlan deyir ha sən üçün. Şəmi. Berlusconi ilə oturub duran adamdır ha kişi. Başa düşürsən? Şəmi. Çəyə zəng eləyəndə nədir o Koreyan prezidenti? Kim Çin ın. O Kim Çin ına zəng eləyəndə mana adı boy verir özü yığır ki, nə olub Şəmi? Qoca qovunigo. Başa düşürsən sən ha? Bir dəqiqə deyən sən mən, bir dəqiqə deyən. O saxta keşbiyana mən özüm başa salacağam. Ha. Qılma. Eşsən. Şəmi müəllim, elə belə oğlan deyil ha. Şəmi müəllim çayçıya gedib çay içmir ki, rasxod olar. Başa düşdün, elə oğlan. Qışqırma. Dəndənə deyək, beynim xarab olub, əsəbiyyəm. Şəmi müəllim hamamda çinmir ki, su qutarar. Başa düşdün, elə oğlan Şəmi müəllim. Gedir bərbərə saçın qırdırmır ki, yer tük olar. Başa düşdün, nəsəbiyyəm. Danışma, keç qarabı. Şəmi müəllim qayğalaq yemir ki, rəngi saralar eləyər. Hələ keç, sən dur, qırağa, hələ bəy. Gözüm qorxuduram. Saç qalın. Qılman. Başını qaldır yuxarı. Qaldır başını yuxarı. Bir də mən bir... Bir min yuxarı. Şəmi sən üçün uşaqdır. Uşaq qız Şəmi sən üçün. Baba, Şəmi. Ya telefonda doğuşana dönən oğlan dönsən sən. Bu da zaqatala döyürəm, mənim meşədə ayı ilə buraxdınız, qaçdınız. Sən öl, çıxacam nanəyəm verilikində. Sözü biyabır eləyəcəm nanəyəm verilikində. Qatıq. Sat nanəni sənə qatacam. Sən də nəmiyə qatıb akroş gəlik yiyəcəm. Soyun hə! Bir nə başarı, nə ki soyun? Hə, soyun deyirəm sən! Soyun hə! Ne var? O ayakkabıları da panarka verir. Olsun sən başvay qılma. Özüyü qoyun kimi aparsan, onlar da sənə qoyun yerinə qoyurlar da. Vay dədən vay, getmişdin də nanənin yanına. Girərdin, dərdüyü deyərdin də, bir addımlığını deyirdin. Buy, maşın gəlir. Biabır oldum. Mənə bax, salam elək, mənə şəhərə atar. Buy, biabır oldum. Mən şəhərə nətər, öyə nətər gedəcəm ben. Mən nə öydə. Salam elək. Mənə şəhərə atar.
Ay şişe. Ay. Ay, bizdən bu qılman gedər, çıxar təzdini nefrə, ağzına gələni danışar, polis xəbər tutar eləyər, ay, cəhamat məni adam döyən kimi tanımayıb, ha. Yabır olaram, sonra psio, kitabım bağlandı, ay, cəhamatın gözündən düşdüm var, ha. Psio, getdi, bir də illər lazımdır ki, təzdindən gözündə qalsın. Ay, narahat olma, xalan oğlu, bu boyda televizoru bura nəyə qoyub? Çıxacaq televizoru, gedib tutacam hansı kanaldadır, döyüb gətirəcəm düzlanıqa. Taxtım, taxtım. Mən bir böyük kimi taxtım həll elədim, narahat olma. Mənim bu, televizorda tanışım var axı, televizor yoxdur orada. Tanışım var da mənim də. Kim bir sənin tanışın? Bu, eşitən bu veriş var, o gün ortanın üzü, nəydi o? Ama gün üzü. Hə, orada İlqar Mikayloğlunun verişində oturan kişi var, ha, qalsıqlı. O Sədaqət xanım idi, onun adı. Aşı xarab, ara Sədaqət, Nəriman dayı, ay ki. Nəriman dayı, Nəriman dayı mənim dostumdur. Bana deyib ki, nə problemin oldu, nə lazım oldu, mənə zəng elə həll edeyim. Bu qılman haranın tulasıdır, hə? Onun adamlar var, bizim də adamlarımız var. Kim? Bu dəqiqə zəng eləyərəm, yanvar, fevral, bahadura. Ara nə bilim, atasını tanımayan var gifə. Gələ, nə qaramı qatar burada bir günə alar. Bizim adamımız yoxdur. Adamdan çox adam var. Mənim das dağma xalam oğlu, Qıraxanda 6 nömrəli kitabxananın müdürüdür. Çox savadlı adamdır. Nə vay problemlər həll eləyir, ana nə? Bəh, keyfi. Axsaq qal. Axdım. Kitabxana, yox bir. Onun da qohumu var. O da şəhərdə ən bərk gedən restoranın müdürünün şoferidir. Bizi maşınla aparacaq ora, bura, nə lazımdır həll eləyəcək. Həllə zor qohumlarım var, həyəsən. Sən də laf SSR-nin baxdım, mən qalıb çürüyüb sənə eləb. Şəminin adamı yoxdur, Hindistanın kət təsərrüfat naziri. Şəmi bir dəfə zəng eləyən kimi adı çıxır, telefonunda, nə danışırsın? Biz ölməmişik, bizim adamdan çox adamımız var. Çəkin telefon, bura bax, kişi. Ayab, sırtıq yenə çıxıb lanəmiş. Gördün? Aparıblar Hacı kəndə. Hacı, bəl. Və insanlığa yaraşmayan bir tərzdə döyüblər sizi. Bəl. Mənə biraz ondan danışın. Buyur, onlardan. Demək, Nanə xam, tamaşaçılar da bilir ki, bax, orada məyə görə ağlayanlar var, məyə görə pis olanlar var. Bilirlər ki, mən necə... Mən necə ürəyi yumuşaq adamam. Adi mən bir də yolla gedəndə qarışda taplayanda... Farram, o bastırıram ki, kətdə kəsəkdə deyirəm yazdıqdır də, qalmasın nəyə qatdım. Bunlara inandım, mə apardılar meşəyə, Nanə xan. Eşşək sudan gələnə kimi, mə o qədər... Mə o qədər döydülər, buyur. Lələca, bak köynəyimi çəkdilər başıma, bunları görmədim. Görsəydim, mən də vurardım də, bunları intansı görəmmirdim köynəyim adına. Amma deyirlər ki, sizi bəs soyundurublar, döyüblər. Bu, yəni, belə bir fakt var. Mə? Yəni, soyundurub döyüblər sizi. Yo, mə soyundurmaq olar, yo. Yalan söhbətdir. Nanə xan, mə soyunduran adam mə soyundursa, mən boynumu qıraram. Sındıraram boynumu, gəlmərəm, çıxmaram çölə bayraq. Ola bilməz. Mə nətər soyundura bilərlər ki, mənim şalvarım damdardır. Mı özüm mən kisada çıxadıram. Onlar o nətər çıxada bilər. Yalan söhbətdir, inanmıyorum. Bu alçağa bax, gedib çıxıb ağzına gələn danışır, ay şöşü, bu nə də? Dedim də, bizim hamımızı satacaq, çıxacaq ekrana bu. Eşli, sən salar, narahat olmayın, biraz soyuqqanlı olun. İndi biz axtarırlar, ona görə qaçıb gizlənmək lazımdır, polis bölməsindəki bir sap başlar. Ala, nə gizlənməyə, ala, nə gizlənməyə, ala. Düyün şirin eriyib, naqqalini uzadım onu, naqqazat edib. Prosto mənə bir dənə söz verin ki, mənə lezvamı, sabunmu, sigaretimi baxdı-baxdı içəri. Halaldır sənə şirin, mən həmişə bilirdim sən yaxşı oğlansan. Tək ki, sən getdir içəri, axsaqqa mənim ölməyib. Sabun mamun lazımdır, onu da çinmirsən. Amma sigaretdir, qənddir, sudur, narahat olma. Hər dəfə lazım olanda özüm gətirəcəm. Axsaqqalı nə yaltaqlanırsan, onsuz da yıxacaq bütün bu söz söhbəti şirin üstünə. Prosto mən qorxuram ki, bu şirin üstü qaçdı. Gedib hamımızı qoyacaq bagaja, gəlib biz də tutmaqalım. Gedib birdən orada sən bizi satarsan, sənin ağzını iki cıralım, bildiyinə? Ala, şoşi, bir dəfə dedin, başa düşdün, bildiyin. Çəkin. Pratur göstəriciləri, salam əleyküm, kimi axtarırsınız, nə lazımdır? Efir deyə çəkiliş gedir. Bağışdur, mənim dərdim var, dərdimi danışmalıyam. Salam əleyküm, hörmət tamaşaçılar. Şəmigil haqdırsa, mənə babı ərazidə, baba, burada, hazı kətdə mənə döydülər. Mənə nətər şillə qoydularsa, elə bildim ki, göy gürulladı. Elə bildim ki, havada magnet qasırqası var, bacı. Ağzımın üstündən nətər qoydularsa, gözümdən bu boyda buz parçaları geçirir, meşədə. Yəni, sözümün canı oldu ki, Şəmigillə mən istənilən hava şəraitində söhbətimi eləməyə hazıram. Dediniz sözünüzə? Bəli. Sağ olun, yaxşı ol, gedə bilərsiniz, biz havadan xəbərdar etməliyik, biz tamaşaçılarımızı. Yox, olmaz artıq. Yox, mən bu mətanətin yemək verişində nətər çıxa bilərəm. Siz yemək veriş, bir mərtəbə aşağı düşün, sol tərəfdə. Sağ olun. Bunu kim bıraxıb studiyaya?
Ay bunun başı xarab olub ha. Bu görən. Ay bu verilişdən çıxır, o biri verilişə girir ha kişi bu. Mən dedim də belə deyil. Nə qanacaqsınız, mərifətsiz, stukatın birini. Bax, mən bir ağsaqqal kimi sizə söz demək istəyirəm. Beləsiz kişi olun. Bizi tutacaqlar, bir-birimizi satmayaq, ağzı putav olaq, bizi sıxışdıra bilərlər, hansımızı tutsalar, hamımıza aiddir. Eşdirsən ha, əsas da sənə aiddir. Satqınçılıq eləmə, tıpırsan sifətmə. Nə qədər sıxsalar da bizim adımızı çəkməyir. Adam kişi alar, tutular da başına işlə gələr. Amma kişi olmaq lazımdır. Armaq işlə, mən deyiləm. Ökə görüm, ökə görüm. Mənim əlimdən heç kim qaça bilmədi. Sağ mülayim, salam əlim. Aç gördün, sağ yaxşı Aşaqqal, siz adam döyüb cinayət törətmisiniz. Mən də cinayət törədənin saqqalının ağından qarasına döyüm. Bir söz deyim. Bəli. Deməli, mən oğlunu şillə vuran dayımı tutub basmışam içəri. Cildi. Bəli. Ona görə də uzatma. Çıxdı zikir xardımdır. Nə tər var, elə də dağılmış. Çox sağ olun. İcazənizlə, çox hörmətli, mülayim, müstəntiq müəllim. Danışlar. Sizin danışıqlarınızdan mən belə görürəm ki, bizim çox oxşar cəhətlərimiz var. Heç. Bir gün mənim gezdən məni bağa çağırdı, dedi, ağsaqqal sənə qoyun kəsəcəm. Kəfəl zat yedik, quyruqdan yedim, damləyəm qalxdı. Getdim qəsdən zərər törətmə. Elə bir ölümə şey maddəsi ilə saxdırdım onu içəri. Çürüyüm. Ay, nə danışırsan sən? Üzüm istəyirəm, bağışlayayım, keçirəm əsas məsələyə. Yəni, giriş kimi belə səhbətdən edildim. Şəmiyyə ilə şaşır, hər şeyi olan elindər. Qılmanı döymək istəyənlər. Mən dedim ki, bir axsaqqal kimi mən bu işə xeyir dua vermirəm. Mənim əlimi qolumu bağlayıb saxdılar qaranlıq otağa. Yenə də qırdım qapını çıxdım, sərildim bunların ayaqlarına. Dedim ki, əgər onu döymək istəyirsinizsə, çerez mənim meydim keçməlisiniz. İnan, meydimi saldılar, sərdilər yerə. Hələ o şaşır, mənə layiq olmayan, mənə yaraşmayan sözlərlə məni təqdir elədi. Qoca, nə bilim, nə zat belə şeylər dedilər mənə. Fırsat elədilər, söyüb-söyüb qaçdılar, qaldım orada. Nə qədər belə başıma pis bir şeylər gəlib, hər şey onların ucbatındandır. Mənim burada heç bir günahım yoxdur. İndiyə kimi bədənim hamısı cam göydə axır. Yaxşı, yaxşı, aqsaqqal, yaxşı, yaxşı. Çox sağ olun. Mən də indi gedib o birisiləri də tutacam. Bəli. Axırdın da görərik. Kimimiz danışır? Bəli, yaxşı. Baş üstə, heç bir problem yoxdur. Prosta olan sizi anlatmaq istəyəcək. Ən dizini mən danışıram. Get. Çox sağ olun. Həşə, siz çox cəzar insansınız. Yox. Baş üstə, mən artıq bir sən danışıram. Ay can, dolşanı. Can, əlbəttə görüşürük. Saat 8-də çıxıb gəlirəm Əcəmiyə, sizin evə. So, əlbəttə götürmüşəm bu rüskün fukusu, səs qal kalmasa, səhərə kimi yemək üçün... Ayşe, kızım sen. Eşlisən mi? Senin işin ne vaxt var bugün? 8-də çıxıram. Saat 8. Deməli belə eləyirik. Biz istehsalatı çatdıra bilmirik. Ona görə sən səhər 10-a kimi qalırsan işdə. Sabah fəlakət gələcək səhər 2 sinində almadan sənin yerini işləyəcək. Yaxşı? Narahat olma. Maaşda nəzərə alacağım. Mənim Əcəmidə bugün axşam saat 9-da vacib bir iş görüşməm var. Zəngiləyir. Şəmi qurban olum. Məllim zəngiləyir. Olmaz. Ağrıyıram, xəstəyim, ürəyim. Ayşəm, xəstə, ürəyim. Ayşəm, ürəyim. Şəmi, ələmədi bu gündə. Verilişin sponsoru Ruski Vkus. Ala, sağ ol Fəli. Gəlib gizlin-gizlin xımır-xımır uzanıb burada pom şirəsi içirsən. Hə, baxdım, hə? Ala, mən ölürəm burada soyuqdan uzanıb mənə çıxıca qaralım. Sən gitsən, zəqər vaxtıdır. Qulaq as, mənə peynimi xarab eləmə. Birinci, bu popdan çox xoşum gəlir. Bunun içində nəsə balaca yumru şeylər qoyurlar. Meyvə dadı verən çox xoşuma gəlir. Bu bir, bu bir, denən bir. İkincisi də,
soyuqsa, özün bilsən ki, mənə çöldə bayır kimidir, mən beynimi xarab eləmə. Əgər mən zaqar eləmək istəyirəmsə, əgər mənim içimdə zaqara qarşı etinasızlıq varsa, deməli mən zaqar eləmək istəyirəm, deməli mən qaralacam. Mənim beynimi xarab eləmə. Qaralacam, sən laf alimsən ki, sən laf professorsan ki. Amma Fəli, sənə bir söz deyim. Xəbərin bak, qap qara qaramısan, kömürsən. Doğrudan deyirsən. Allah, bu nədir? Paltarın üstündən bilinir, hə? Allah, ölürsən, sən bilsən neynə? Gələ qollarımız adımı çıxar, əllərim də qararsın. Hə, belə eləyim, hə? Ayşə, qaran özü üçün, qaran Fəli. Sağ ol, sağ ol. Poptan zaten içərdin. Kür sənin başıva, cidar, həlakət gəlib qalardır. Verilişin rəsmi partnyoru Pop Şirələri. Ala deyən, ala deyən, ala deyən, ala qoy işimi qutarım da, ala. Mənim əlimdən qaçmaq mümkün deyil. Heç vaxt yarım çıxış görməyib şeydir. Butulkan da qaldı orada suyuna, nə olub ala? Ala deyən, zabukumu bağlayıb et olmasa şarvarım çıxı. Bu boyda hazır gətdə yer tapamadı. Mən ora bilsən ilgirirəm, mən bilirəm ki, mənim sonum dört divardır. Get, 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 Nədir, hə? Nə var? Nədir, hə? Qandaldır, hə? Nədir ki? Mən bundan görməmişəm, hə? Dəmir görməmişəm, mənə dəmirlə qətlisdir. Bağlamışsın. Hə? İndi dənən görüm. Özün danışacaqsan, yoxsa səni danışdıracaq? Mən, nə vasitələr, mən ömrü boyu danışmışam, danışacam da. Mənim ağzımı heç kim yuma bilməz. Başa düşdün? Belə ki, söyünmüşəm, döyünmüşəm, əcəb eləmişəm. Mən 30 ilin adam vuranıyam, mən nervin adamam. Nə danışsan, sən? Peşman mı deyirsən, aha? Nə peşman ala, mən 16 yaşında biləndə ki, mən anadan olanda mamaça mənə şillə vurub. O mamaçanı mən vilikanın dalı ilə deşiyi deşirəmişəm, döndərmişəm obursu dünyanı. Başa düşdün? Qulaq as. Sənə içəridə hər şey başa salacaq. Ana, nə içəri ala, mən içəri üçün doğulmuşam. Gəl, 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 hər şey orada başa salacaq. Mənə soğun içəri, başa düşdün, 30-dir, 40-dir, 5-də mən qoyramışam. Gəl, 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 gəl. Soğun içəri, başa düşdün, 30-dir, 40-dir, 5-də mən qoyramışam. Gəl, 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 Alo, haradasan? Mənim də fəlakət. Hə, hə, fəlakət, hə. Özüm qaçıb gizləndim ki, eşsən, özüm qaçıb gizləndim ki, söhbəti böyükdəyir, başa düşdün, maraqlı olsun da. Hə, hə, hə. Göygöl tərəfdə, deməli, Göygöldən aşağı düşürsən, pavarot var sağa, Xaşbulağa tərəf. Dönürsən oradan çelizkədə, bəy, düş aşağı görəsən məni. Hə, hə, gəl. Və quş da keçdi yanımdan iki dənə. Hə, təkəmək narahat olma. Təkəm bir-bir gəlin, təkəm. Hə, ver bura. Bura ver. Ver bura. Saxla, saxla. Hə, gəl çıxdana, səhərdən səhər gözləyirəm. Hə, buradayım, hə, buradayım. Haradasan? Adoy vermişəm. Hə, bu səhər səhər. Adoy vermişəm. Hə, gəl dənə, gəl çıx, səhərdən səhər gözləyirəm. Gəl çıx, gəl çıx, nətərsən, lağarsan. Nətərs. Yaxşıyam, ey, yaxşıyam. Və sən nə ağıllı oğlansan? Sağ ol, sağ ol. Dəfər belə, mənə deyirlər ki, sən tupoysan. Dəlisən. Elə deyirlər. Sən əməlim üstə ağıllı başın. Rəs qədər, bir dənə xahişim var səndən. Ma, heç bir cinayətkardan fərq qoyma. Onlara necə örmət edirsənsə, ma da örmət edirlər. Başa istəyir. Mən hiss eləməliyəm ki, bu cinayəti mən daşıyıram boynumda. Onsuz da, ma çöldə bayır kimi deyə, mənə fərqi yoxdur. Başa istəyir. Bir az təqliyyətçi sözlər. Sən doğrudan da dəlisən. Hə, yox, hep hiss eləməliyəm ki, mən cinayəti. Ay, sağ ol. Bir az qalxmaq istəyirəm də, bir az hörmət. Ay, sağ ol. Hörmətsiz Sən mənə. Hə, dənə eşitdim. Sən mənə olduğu kimi hər şeyi danış. Hə, hə. Bir dənə yaxşı qonaqlıq mənlikdir. Davam, danış. Hə,
sən qonaqlıq eləsən mənə. Eşidirsən? İndi gör sən mən başballarsan da şirinlik zad eləyirsən qonaqlıq nazadla. Adam özün lap iş verən kimi hiss eləyirik. Sən belə öyrətmə kimi olmasın. Buna qışqır elə, zor tətbiq elə. Mən də bir qorxum eləyim də, başa düşdün nə? Ay sən məzələnirsən. Niyə məzələnirəm? Uzatma, uzatma. Deyirəm işim gücüm var, gedib hələ başqalarını da tutmalıyam. Danış. Başqalarını tutmalısan deyəndə ki, başqaları məndən artıq oğlandı, yoxsa məndən yaxşı cinayət eləyir, başa düşmədim. Hələ özünə görə oğlandı da. Adamı yola versən, bir adamın üstə zor tətbiq elə, adamın üstə bir qışqır elə. Ay sən məzələnirsən. Amma indi mən sana deyəcəm ki, mənim adam zadım var da, başa düşdün, sən də mənə deyən ki, sənin adamın kimdir, başa düşdün. A, sən məzələnirsən məndən? Əlini sal aşağı, əlini sal, məndən əlini zadla danışmayı. Sən bilirsən mən kiməm, mənim adamım kimdir? A, kimdir sən adamın? Yoxa soruşsan, bilirsən mənim adamım kimdir? Adamı? Mən də səndən soruşsam ki, mənim adamım kimdir? Bilirsən, xəbərin var, xəbərin yoxdur. A, sən deyərsən, doğrudan da başın biraz... Mən biraz, hə, olar, biraz o olar. O deyil. Hə, biraz olar. Yaxşı budur, sənin çalın içəri. Hə, hə. Orada aklın başına gələr. Eşlisən, sözün üstündə dur, gedirik. Məni içəri salmasan, sən öz çıxan kimi səni şikayət edirik. Fəlakət, ağıllı ol. Gəl. Oy, ağıllı ol. Eşlisən, hə. Hərənin öz yolu, hərənin öz sözü. Başa düşdün, ağıllı da ol, beşdə artıq beynimi xarab edir. Gəl bura. Hal əlini aşağı qoy. Əlini özüm gedəcəm, yolu tanıyıram. Qaraldır, beynimi xarab edir. Özüm atacaq. Özüm atacaq. Əlini sən. Qaçmır peynir qara verir. Ha, əkin, əkin, zəhər müəllim, dərd müəllim. Nə də bu, nə şotdu gətiribsən ha buraya? Nağarmışıq ki biz. Şoşu, buna bax, sən Allah buna bax. Ha? Nədə? Kavafdır, sacdır, ondan sonra tabakadır. 6 dənə də kətə yemişik də biz. Nağarmışıq. 6 manat 80 qəpiyə də bir insafınız olsun. 2 manat ver ona. Gəl. Baba. Gedə. Bax, get içində məşğul ol. Vay. Deyirə, nə tər insanlar var yaşam, nə tər insanlar var. Nədə? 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 Səhərdən mən sizi axtarıram, hə? Səhərdən bir bax benzin yandırmışam, bayaqdan sizi axtarıram. Ay qardaş, biz yasa gedirik, ay kişi, nə bir bax, ay kişi. Ay qardaş, ay qardaş, mən... Ay, qurban olum, ay kişi. Qardaş, mən taksi şoförüyəm, dedi yasa gedirəm, mən... Dur, prosto, bu nəqliyyət nazirliyi var. Çəkərim, bura. Çəkərim, bura. Ay qardaş, axsaqqal adamam, mən taksi şoförüyəm. Ay, dar yaşlı adamam, niyə belə eləyirsən, qadan alın? Ay kardeş, ay kardeş, ay! Reis bir tane kaş veriyorum, bir tane daha iş gör ne değil. Ağını yapıştır ha! Ya koltuğu çıkmışsınız? Meşe çağırıp adam dövürsünüz? Reis, ne adam dövmek? Prosto dedik ki de temiz havada oturak, yiyek, içek. Şimdi içinden sonra da onu da sözümüz sevgilerde sporlaştık. Belə biz hörmətsizlik eləməyin da, mən hörmətsizlik eləyirsiniz cəhənnəm. Bu telefonda gözləyən adam elə belə baxıyor. Ay, son müəllimə denən, özünə hörmət qoysun. İş başındayıq, bildin? Bir dənə, xaş... Mən dedim, hadisə yerinə baxmışım. Hadisə yerində bir dənə çörək qırıntısı yoxdur. Yalan danışırsınız mənə. Reis, yevçik gəlmişdik də, ora dedi, yenə gedək meşədə söhbət eləyək, ondan sonra məsələn elə olur ki, elə yeməkçi oldu. Reis, sizlə bir sinif yox dedi, belə adam dedi, bir dənə telefonla qalmış. Ha, dedim, onu yığışdı, cavab ver mənə. Bir də üzr istəyirəm. Sən nə hörmətsiz adamsan, sən heç iki yerinə qoyan da yoxdur. Zəhər, zəhər, bütün kontrum getdi. Ha? Tanrım, reis, sən adam. Ha? Dur, bas, bayram. Yaxşı, bayram. Qardaş, çox xahiş edirəm, mən sənətkar adamam, bana yaraşmaz kiməsə əl qaldırım, kimisə vurum, kimisə söyüm. Mən indiyənə qədər ağzıma söyüş almayan bir insanam. İndiyənə qədər kimisə toyuğuna qış demeyen bir insanam. Başa düşürsən, mənim mahnım, mənim mahnım, şəxsən, Şəmi müəllimin mahnısı... Sənin mahnının bura nə adiyyəti var? Mən xahiş edirəm, özüm haqqda mən informasiya vermək istəyirəm. Mənim mahnım neçə il dalbadal Serkizov pazarında ilin ən sevilən mahnısı olub. Bax, bax, bir dəqiqə, mən həmişə üstümdə gəzdirirəm bunları. Bax, bax, bu diplom. Bu diplom. Bax, Bazarkomun imzası ilə diplom var. Ay kişi, Surqutda, Surqutda. Mən bu sürəfi kesib, Ə, saxlanmışam da. Surqutda mən kiçik toyda elə oxudum ki, ev yiyəsi gəldi, ay, Fəxri Fərman. 37-ci ildir bu.
Ay kardeş, her neçen bir evde çok xayiş edin. Bir dakika edin. Xayiş edin. Provokasyon suallar vermeyin. Ay, ben Niyamettin Musayla evde oturup nerede oynayan insanım? Yalçın Rızazade ile ben bir yerde oturup çay içen adamım. Ali Mirəliyev bizim eve 3 defa pavak atıp. Ay kişi. Ay İlhamə Quliyeva mene. Mene bil sen ne adı verir. Bilsen ne adı verir. İmperator adı koyup. Ay kişi. Ay ne imperator? İmperator Cavanşir Məmmədova veriblər. Doğrudan. Sen İmperator Plus adı verir. İndi yadıma düştü. Kardeş ben öyle böyle insan... Bir dakika deyin. Bu başım ağrıyor. Sen danışmağından, sen bu mahnılarından, fanagramlarından, bu giydirme diplomlarından. Sen görürüm danışan değilsen. Ay çok kardeş. Ben... Ay gelin bunu danış. Ay kardeş kurban olun. Ay o... Yaxşı her şey danışacağım. Ay eleme. Her şey danışacağım. Her şey. Her şey neter var neter var. Hamısını danışacağım size. Sen müəllim öyle böyle müəllim der. Ay. Hani müəllim öz sözü demiş müəllimlerden de. Ay işte Feli de almadı ki. Bu ne Feli? Şirin ne işte? Bu içeren bir beğeni zamanı tutup eleme. Ama ne üreyi ala bu adama enerji verir. Kuvvet verir. Güc verir. Ha. Ki sana neden danışım? Günden bir gün oturmuşam evde. Bir de benim zəng geldi telefonuma. Mənə, mən zəng vurdu. Ama sen nerede yan? Başım mənim söhbəti sarıldı. Şirini ya, söhbəti ya. Bu köyünə söhbəti ha, təzədən də sən mən kimsə sizə qatıldı meyib oldu. Onu gördüm söhbəti, başım görəm ona millət. 56. Mən adayım, ben adayım. Ara sən yoxsan orada. 56 dəfə talıb papa şişdim. İndi mənə bazaracam, prosta çoxdular da. Hələ istədim ki çıxardım birikanı soxum bunlara. Gördüm ona birika evdə qalıb. Donang nə? Hey. Hələ əl attım, darang. Bir dənə hələ açdım. Lank, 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 ana dum, dang. Qanışqanı dang. Biri göydü, ay mama, ay papa. Qatdım hamısını qabağına, başa düşdün. Oradan deyəsən. Qanıb ona, ha. İşdə, bu adama qüvvət verir, başa düşdün. Ya başqa söhbət. Ürəyim dam tutmaz, hə, bunlar. Ala nə ürək, ala nə danışsın, ala. Heyli də, heyli. Bəh, bəh, bəh. Görsən necə gedir? Ay, qan, ay, qan. Vay, Şirin. Nə oldu lan? Bu nəyi dəyə verdin bana? Heyli də. Hə, beynim xarab oldu, hə, deyəsən, bu nəydi? Ala nə beynim, ala nə xara? Hani ne oldu sana? Bu neydi abi? Al hani! Al hani eleme! Al hani eleme! Resmi partner Hel Enerji İçkileri. Kılman doktor. Biz sizi duyan adamların hamısını tutmuş. Hamısı saklandı. Ve bir neçə gündən sonra onların məhkəmələri olacaq. Sadəcə olaraq mənə naməlum oldu ki, səni niyə döyürlər? Nəyə görə döyürlər? Reis, şey qurban olun. Bak, bunlar partlamışdılar Türkiyədə. Olmuşlar bu boyda bu boyda. Ha, tiket tutar. Böltə böltə, böltə böltə. Mən də baliniska deyim, ecahanlıq edim. Dedim, narim, narim, bunları yığım, adam edim. Bunları sağlam. Gittim oradan birindən ciğer, birindən böyrək, birindən göbək. Dalak, malak, bunlar. Bir de Rus kızının sol ayağını. Gettim çıktım buraya. Bunlar oldu adam. Şimdi reis, meyan pırımı vermirler. Ne yaparlar meşere, döğürler. Gidip şanlar beter koyurlar, bağlayanlar, kaşınırlar. Döğürler. Vermirler. Sen bir reis olup başka hastalardan götürüp sana? Bir reis, sen kurban olup böreği ben saf adamdan götürmemişim ki. Bu indi yola ölenler var idi, o birisi, bu birisi, onlardan götürmüşem. Bunları adam edermişem, ben de varmışam ki. Ay senin başın xarabdır. Hə, biraz məndə var ya o. Sən dəlisən. Hə, biraz. Ay sən bilirsən ki, sən indi danışdıqlar, bu sən bilirsən ki, indi hamısı bu törət deyil, bu elədiklərin hamısı cinayət deyil. Şey qurban olun, məndə adət deyil, ağzımın danışını bilmirəm. Hadi qalın. Yaxşı, yaxşı. Düş qabağa getdik. Düş qabağa getdik. Mən elə bildim o Abbas Bağırov, sonra o şöyle dərdim aşırı. Çox damağa dəyib. Gətirir